Çeçenistan lideri Ramzan Kadyrov, Rusya ordusunda yükselişini devam ettirir. Belki regional memberler, Putin'in Kadyrov'un müdafiə naziri təyin edebileceğiyle bağlı iddialar seslendirmeye başlayırlar. Qeyd edək ki, Ramzan Kadyrov ötən gün Rusya lideri Vladimir Putin'in ad günü münasibətilə ona zəng etdiyini və Putin'in ona general polkovnik rütbəsi verdiyini deyib. General polkovnik rütbəsi Rusya ordu sistemində rütbədir. Bu rütbə 3 ulduzlu generallara verilən addır və NATO sistemində general leytenant rütbəsinə uyğundur. Ancaq Rusiyada general leytenant rütbəsinin 2 ulduzu var. General leytenantlar general polkovnik rütbəsindən aşağıdır. General polkovnik rütbəsindən üstün cəmi 2 rütbə var. Ən yüksək rütbə marşal, ikincisi isə ordu generalıdır. Bu rütbə general rütbəsinə uyğundur. Kadyrov 2022-ci ilin iyulunda general mayor, 2022-ci ilin martında isə general leytenant rütbəsini alıb. 46 yaşlı Kadyrovun belə yüksək rütbə ilə tərtib edilməsi müxtəlif söz söhbətlərə səbəb olub. Xüsusilə Ukrayna müharibəsində Kadyrovun komandanlığı altında olan Çeçenlərin rolu onun populyarlığını artırmışdır. Müharibənin qatı tərəfdarı olan Kadyrov Rusiya bürokratiyasının bir çox figurunu da tənqid etmişdir. Mənbələr Kadyrovun yüksəlişinin davam edəcəyini bildirir. Eyni zamanda Putin'in onu müdafiə naziri təyin edə biləcəyi iddiaları da dilə gətirir. Bəzi Rusiyalı ekspertlərin fikrincə, Kadyrov Rusiya dövlətinin təhlükəsizlik qanadına nəzarəti ələ keçirməyə çalışır. Bunun üçün hələ çox tez olduğu düşünülsə də, xüsusilə Ukrayna müharibəsindəki rolu və Kremldəki bəzi məmurları hədəf alan iddialarından sonra Kadyrovun son məqsədinin məhz bu olduğu iddia edilir. Qeyd edilir ki, Kadyrov Çeçenistandakı təsir dairəsini genişləndirmək və bütün Rusiya dövləti üçün səlahiyyətli bir figur olmaq istəyir.